Xoşbəxt həyat problemsiz həyat deyil. İnsan yaşayırsa mütləq və mütləq çətinliklərlə üzləşməli olacaq. Həyat çətinliklərlə doludur. Quranda Allah buyurur, "Ləqəd xələqnəl insan fi kəbəd." Biz insanı çətinlikdə yaratdıq. İnsan məhdudiyyətlərlə dolu olan bir dünyada yaşayır. Ona görə də nəyisə əldə etdikdə nədənsə bütün istəkləri gerçəkləşmir, arzuları həyata keçmir. Və belə bir vəziyyətdə insan pozitiv olması üçün əvvəla həyatın, yaşayışın fəlsəfəsini bilməlidir. Anlamalıdır ki, dünyanın bütün məhdudiyyətləri insanın inkişafı üçündür. İnsan həyatda özü ilə, həyatın çətinlikləri ilə mübarizə aparmasa, inkişaf edə bilməz, təkmilləşə bilməz.